Erməni silahlıları yenə mülki əhalini hədəf alıblar. Düşmənin növbəti belə hücumu Tərtər avtovağzalına edilib. Top atışı ilə vurulan zərbələr zamanı mərminin qəlpələrindən biri 1982-ci il təvəllüdlü Həsanov Zabil Məhəmmədoğluna tuş gəlib. Vətəndaş yerindəcə həlak olub, avtovağzala ciddi ziyan dəyib. Hadisə yerinə təcili tibbi yardım avtomobili və tibb işçiləri gəliblər. Qeyd edək ki, erməni hücumu zamanı döyüş bölgəsindən uzaqda olan 20-yə yaxın mülki vətəndaş qətlə yetirilib.